Salam izleyiciler, yeni bir video ile karşınızdayım. Bugün de size alan cihazlarını tam şekilde izah edeceğim. Ve alanın 4 növü var, görürsünüz burada. O cihazları ben size bir izah edeceğim. Siz de dostlar videomuzu beğenirsiniz, paylaşırsınız. Eğer tasarımcılıkta aktardığınız bir mevzu varsa yorumlara da yazabilirsiniz. Ve kanalımıza göz atarak da diğer videolardan da haber olabilirsiniz. Takım ayarından tutun da harita kurmaya kadar. Hatta oda kartsız harita nece kurulur ona kadar. Hamısını izahlı bir şekilde videoları var. İnşallah ki bu videoda sizin hoşunuza gelen ve keçid alan. Burada gördüğünüz dostlar temel mavi bölge cihazı var ve klasik mavi bölge cihazı var. Bu cihazların arasındaki fark nedir onu size izah edeyim. Temel olan da yalnız bir defa olacak sistemdir. Yani alan bir defa haberdarlık edecek ve ikinci seferinde haberdarlık ettiğinde oyunda yani ki alanı sonlandıracak. Yani bir defa üçündür. Ama klasik olanı ise Eran yerdeki kimi müəyyən etaplardan keçir. Mən sizə bunu tam şəkildə izah edim, anlayabiləcəksiniz. Mən sizə ən rahatından göstərim. Bu WoW xəritələrdə çox işə yarayır. Və bunu bu şəkildə bura yerləşdiririk. Ayarına giriş edirik. Burada deyir ki, gözləmək üçün. Yəni, gecikmə saniyəsi gözləməkdir. Burada gözləmək saniyəsini mən 5 saniyə olaraq seçirəm. Və sizə bunu matematiğin izah edeyim. Hər 60 saniyəmiz 1 dəqiqəni ifadə edir. Və 600 saniyəmiz isə 10 dəqiqəni ifadə edir. Əgər siz WoW xəritəsində bunu hazırlayacaksınızsa 10 dakika etabında 300-300 olarak bölmeyiniz kifayet edecek. Eğer yok haritanı 1 saatlik eləyəcəksinizsa ona göre hesablama eləyib buradaki dakikalardan alabilirsiniz. Mən kısa olsun diye bunu eləyəcəm. Uyarı süresini 5 saniye əlavə edirəm. Yani 5 saniye yazacak ki alan bağlanır. Daralma süresini 10 saniye edirəm. Bu 10 saniye kalsın. Ve başlangıç yarı çap metri nədir? Mən bunu sizə izah edim. Alanın çevrəsidir. Yəni ki 50 metr olan çevrəni alır. Bu qalsın 50-də. Yəni burada istədiyiniz kimi bunu böyütə bilərsiniz. 15 minə qədər limiti var. Və artıq alanın bitməyini istəyirsiniz. Alanın bitməyini istəyirsinizsə burada yarı çap var. Bu yarı çap nədir? Yəni ki artıq alan bitir. Sıfırlanır. Yəni ki sıfırda qalsa bitəcək. Və verilən hasar 0.4 hasar var burada. Bu nəyi ifadə edir? Yəni canınızın %4'ü kadar getmeye başlayır. Bunu istediğiniz gibi ayarlayabilirsiniz. Artık burada daha çok vurmaya başlayacak. İndi ise bunu bu şekilde hazır edeyim. Bir go vereyim, baxaq görək. Test edirik. Bir saniye. M hərfini basaq. Hal-hazırda oyunumuz başladı. Görürüz dostlar. Alan geldi. Görürsünüz. Baba gecikmə süresinden sonra oyun alanı daralıyor dedi. Artık alan bitir. Görürsünüz. Hasarına bakın indi bunun. Baba %5. Alan bitti. Yani bundan sonraki oyun bitir yani. Adamı öldürecek. Sona kadar budur. Bunun alan cihazı bu şekilde işleyir. Az önce size dedim ki klasik mavi bölge cihazı var. İndi ise bunu işletmeye göstereceğim size. Bunda daha çok ayar var. Bu rahat olanıdır. Bu ise çetin olanı. Çetin olanı klasiktir. Ama buna sona kadar baksanız anlayabileceksiniz. Burada ise haritanızı eğer büyük hazırlanmışsınızsa kısa aramettlerde birleşecek alan. Yani bağlanacak. Yani burada ürəyiniz istediğiniz kadar bölüştürə bilirsiniz. Mən sizler için bunu 5 aşamaya böləcəm. İndi sizə izah eləmək üçün deyirəm bunu. Birinci aşama, yani eyni ayardır. Yani o birisinin eyni ayardır. Ama burada alanın süresini çeşitlendirmek lazımdır. Birinci alanda %4 hasar versin. Gecikmə süresini yine 5 saniye koyar. Burada bölge oranı var. Bu 1'de kalır. Buna el vurmursunuz. Bu şekilde kalır. Son yarı çapı. Bunu biraz böyütək. Niye göre de? Bu 10'da kalsın. Yani 10 deyelim ki 1 üzerinden belə saxlayaq. Ondan sonra daralma süresini. Daralma süresini koyuruq 5 saniye. Ve uyarı süresini de koyaq bunu 5 saniye. Bu birinci aşama hazırdır. İkinci aşamaya keçirik. Burada biraz bunun şiddetini artırırıq. Deyək ki bunu koyaq 10. Ve burada gecikmə süresini yine 5 saniye əlavə edirik. Bölge oranı bu şekilde kalır. Sonuncu az önce biz ne demiştik? 10'da saxlamışıq. Düzdür. Yani ki bu cür. Bunu 0.9'da saxlayırıq. Daralma süresini de 5 saniye edirik. Burada da xəbərdarlığı da edirik 5 saniye. Diğerlerinde de gəlirik. Hər saniye veriləcək hasar. Bunu da biraz çoxaldırıq şiddetini. Burada gecikmə süresini yine 5 saniye
saniye əlavə edirik. Burada son olanı 5-də saxlayırıq. Artıq bitmək üzrədir. Daralma sürəsini də 5 saniyə edirik. Xəbərdarlığı da 5 saniyə. 4-cü aşama gəldik. Burada biraz alanın vurma şiddətini daha çox əlavə edirik. Bunu da bu şəkildə 5 saniyə edirik. Bölgə oranı qalır. Yarı çapı düşürük 2-yə. Bunu eləyirik 5 saniyə. Mən burada 5 saniyə deməyimə baxmayın dostlar. Siz 5 saniyə qoymayacaqsınız təbii ki. Xəritənizin böyüklüyünə görə deyirəm, bölüb hesablamağınız lazımdır. Əgər 10 dəqiqəlik bir xəritə hazırlayacaqsınızsa, 120-120 əlavə eləsəniz olacaq. Yəni ki, 5 aşamaya bölmək üçün. 10-cu aşamanı dəldirik. Bunda isə maks 100 qoyuram, deyək olsun deyə. Gecikmə sürəsini 500, gecikmə sürəsini 5. Sonuncusu da daha artırlansın, yəni 0-da qalsın, bitsin yəni. Daralma sürəsini qoyuruq burada, 5 saniyə. Bunu da 5 saniyə olaraq əlavə edirik. Bu da bu şəkildə hazırdır. Bir dənə qov verək dostlar. İndi özünüz görəcəksiniz sistemi. Alanımız bax bu şəkildədir. Hal-hazırda bax ekrana gördüz yazıldı. Oyun alanı daralır. İndi baxın dostlar necə daralır. Bax daralır. Xəbərdarlıq elədi. Bu birincisi. İndi bax gecikmə sürəsi var burada. 5 saniyə gözləyirik. İkinci alanı deyir. Bax 5 saniyə sonra daralacaq. Yəni bu şəkildə bu oyun alanları daralır. Yəni özünüz də görürsünüz. Yəni cihazın işləmə sistemi belədir. Ürəyiniz istədiyiniz kimi bunu ayarlaya biləcəksiniz. Bunun da ayarı bu şəkildədir. Görürsünüz alan daralmağa başlayır. Artıq 4-cü, 5-ci aşamalardır. Bax 10-cu aşamadır. Düzdür, mən çatamayacağam. O qədər məsafə var. Bax vurmağa başlayır və öldüm. Yəni bunu bu şəkildə ayarlamaq mümkündür. Daralan alanları tam şəkildə hazırladıq. İndi isə oyunu sınırlayan alanlarla işimiz başlayacaq. Bunu seçirik dostlar. Bu oyunu sınırlayan alandır. Yəni ki, bu alanın çevrəsindən bayıra çıxdığınızda öləcəksiniz. Burada bunu da bu şəkildə hazırladığımızda indi sizə izah edim. Bunu çox hələ də üzərinə düşmək lazım deyil. Yəni bilmək olur nəyin nə olduğunu. Gəlirsiniz bu şəkildə. Amma burdan çıxmaq istəyirsinizsə amma çıxamırsınız. Görürsünüz? Yəni bu alan əvvəllə bu içərisinə keçə bilirdin və onda da başlayırdı sizə hasar verməyə. Amma indi elə bir şey yox. Yəni bu belədir. Yəni burada oyunu sınırlamaq üçün qoyulan bir şeydir. Bu da yaxşıdır. Xəritə düzəltərkən işinizə yarayacaq. Yəni ki mini xəritələr üçün əlavə edilən bir özəllikdir. Görürsünüz? İndi isə sizə əngəl cihazını göstərirəm. Əngəl cihazı nədir? Bu şəkildə bunu qoyduğumuzda bunun içini boş və dolu da eləyə bilərsiniz. Yəni içi dolu olanda, yəni burasına dəyəndə dayanır. Amma içi boş olanda siz onun içində dayanırsınız. Ətrafı bağlanır. İndi isə bunu izah etmək üçün bunu belə edək. Bunları bu şəkildə ayarladım. Bizim bu anlama nöqtəsini ataq bu içəriyə. Yəni artıq bunun içindən bayıra çıxa bilməyəcəksiniz. Bu da bir alan cihazı kimi bir şeydir. Baxın, görürsünüz çıxa bilmirsiniz. İçi dolu, içi boş söhbəti var budur. Əgər içi dolu olsaydı bunu yəni gəlib deyib dayanacaqdıq. Onu da sizə izah edim. Bunun ayarlarını bu şəkildə sıfırlayaq. Yəni bax içi dolu olan budur. Yəni buna güllə gəlsə belə sizə təsir eləmir. Yəni içindən güllə keçmir. İstifadə etmək olar. İstəsəniz bu şüşəni görünməzlik də eləyə bilərsiniz. Qri eləyək. Baxın dostlar, qri elədiyimizdə belə olur. Yəni o tərəfdən bu tərəf görsənmir. Saydamı, yarı saydamı zaten gördünüz. Saydam elədiyimizdə bunun içərisi görsənməyəcək. Yəni bura gəldiyinizdə görürsüz. Hər hansı bir hərəkət yoxdur. Bu da güllə keçirtmir. Yəni alan cihazları bu sistemdə çalışır dostlar. Həm sizə xəritədə alan cihazlarını həm də ətrafınızı bağlaya biləcək çevrəli alan cihazlarını izah elədim. Yəqin ki, video işinizə çox yarayar. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın dostlar. Görüşərək, sağ olun.